Sabahınız xeyir əziz tamaşaçılar, dəyərli izləyicilərimiz, İki Sahil İnternet Televiziyasının efirində xoş gördük hər birinizi. Bugün bizlər üçün çox özəl bir gündür. Bugün mətbuatımızın yaranmasının 145 ili tamam olur. 1875-ci il 22 iyun tarixində Həsən bəy Zərdabi Əkinçi qazetini yaratmaqla mətbuatımızın əsasını qoyubdur. Məsələ bu səbəbdən bugün mətbuatımızdan danışacaq. Təbii ki, qonağımızla. Qonağımız Şərq qazetinin baş redaktoru və artıq bugün əməkdar adına layiq görülmüş Akif Aşırlıdır. Akif mənim, xoş gəlmişsiniz, xoş gördük sizi. Sağ olun, təşəkkür edirəm. Təbrik edirik sizi. Bu ada layiq görüldüyünüzə görə və elə siz simanızda bütün mətbuat işçilərimizi təbrik edirik. Onların bu şərəfli, məsuliyyətli peşə bayramı ilə ürəkdən təbrik edirik və daha da çox uğurlar arzu edirik. Akif mənim, istərdik bugün mətbuatımızın keçmişinə, bugününə bir nəzər yetirək. Ümumiyyətlə, mətbuatımızın ölkəmizin ictimai, siyasi, sosial həyatındakı yeri və rolu haqqında fikirlərinizi sizdən eşidək. Təşəkkür edirəm təbriklərə görə. Mən də bugün mükafatlandırılan həmkarlarımın hər birini təbrik edirəm. Cənab Prezidentə təşəkkür edirəm ki, mənim əməyimi, fəaliyyətimi yüksək qiymətləndirib və Respublikanın əməkdar jurnalisti fəxri adına layiq görülüb. Həm də düşünürəm ki, bu mənə verilən bu qiymət Şərq qəzetinin kollektivinə verilən bir dəyərdir, bir qiymətdir. Zaman-zaman biz Azərbaycan dövlətinin, Azərbaycanda mətbuatın inkişafına yönəlik ciddi addımlarının şahidi olmuşuq, qayğısını hiss eləmişik. Bu, ümumilli lider Heydər Əliyevin hakimiyyətdə olduğu zamandan üzü bəri ta bu günə qədər məhz İlham Əliyevin siyasətindən davam elətdirilir. Əlbəttə, 145 illik bir tariximiz var, qürur duyulası bir tarixdir, çox şərəfli bir tarixdir və bu 145 illik yola bir tarixi nəzər salanda bunun müxtəlif mərhələlərini biz deməsək olmaz. Birinci mərhələ Əkinçi qəzetinə qədər bir yoldur və bu yol deməli 1828-ci ildən başlayır, deməli Tiflisdə Tiflis əxbarı. Sonra isə deməli Qafqazın bu tərəfinin xəbərləri adında deməli vərəqələr şəklində deməli ilk qəzet nümunələrimiz nəşr olunmuşdu. Ancaq biz onu müstəqil mətbuatın başlanğıcı kimi götürmürük. Nəyə götürmürük? Çünki bu əlavələr idi. Tifliski Vedmostu və bir də Zaqafqazski Vesnik qəzetinin əlavələri şəklində bunlar nəşr olunubdur. Sadəcə tərcümə materialları idi. Orada müstəqil mətbuatın nişanəsi olan müstəqil yaradıcılıqdan söhbət getmir və ona görə də bizim mətbuat tarixçilərimiz haqlı olaraq Əkinçi qəzetini milli mətbuatımızın başlanğıcı hesab edirlər. Çünki Əkinçi qəzetinin yaranmasından Azərbaycanda milli jurnalistika sistemimiz formalaşdı. Ana dilli jurnalistlərimiz, publisistlərimiz formalaşdı və artıq qəzetçilik sistemi oturuşmağa başladı. Bunu da təbii ki, böyük bir zəhmət hesabına Həsən bəy Zərdabi uzun müddət apardığı mücadilənin mübarizənin nəticəsində əldə eləyə bildi və bizə milli mətbuatımızın başlanğıcı tarixini, şərəfli bir tarixi qoyub getdi. Əkinçidən sonrakı dövr 1905-ci ilə qədər ki olan dövrdür. Bu dövrdə müxtəlif qəzetlər nəşr olundu. Əsasən də bu qəzetlər deyək ki, Tiflisdə işıq özü görməyə başladı və orada Ziya, Ziyayı, Qafqaziya, Kəşgül, Kəşkürdən sonra isə 1903-cü ildə Şərqi Rus qəzeti nəşr olundu. 1905-ci ildən sonra isə Azərbaycan mətbuatında yüksəliş dövrüdür. Yəni, burada Həyat, İrşad, Molla Nəsrəddin kimi məktəblər, Füyüzat, çox böyük, Əhməd Bəyoğlu, Əli Bəy Hüseynzadə kimi böyük mütəfəkkirlərin ortaya qoyduğu qəzetçilik konsepsiyası vardı və bu qəzetçilik konsepsiyası Azərbaycan mətbuatının növbəti bir inkişaf strategiyasını təşkil elədi. Onlar bu, deməli, bu proses gəldi 1918-ci ilə qədər, bizim Xalq Cümhuriyyət dönəmi. 18-ci ildə, deməli, 18-20-ci ildə Cümhuriyyət dövrü mətbuatı da çox şərəfli bir dövrdür. Burada çox sayılı qəzetlər nəşr olundu və Azərbaycan, deməli, dövlətçiliyi üçün lazım olan informasiya təminatını Azərbaycan jurnalistləri hazırlaya bildi. O strategiyanı çox uğurdan apara bildi və yenicə qurulan Azərbaycan Xalq Cümhuriyyətini düşmənlərdən müdafiə edə bildi.
yəni öz imkanları çərçivəsində. Məsələn, həmən Cumhuriyyət dönəmində toxunuldu, yenə biz necə Qarabağ məsələsində, həmən dönəmdə də erməni daşınaqlarının, havadarlarının vasitəsilə Azərbaycanın bütövlüyünə qarşı bir mübarizə aparırdı. Və beynəlxalq aləmdə Paris Sülh Konferansında Azərbaycan nümayəndə heyətinə qarşı böyük bir təbliğat imkanlarını Avropada aparırdı ermənilər. Və buna görə də, yəni, belə deyək ki, böyük bir mübarizə yolu keçib gəldik. Azərbaycan jurnalistləri Azərbaycan sözünü yazmaması üçün qolları, barmaqları sındırılıb. Azərbaycan üçün çalışan bu... deməli, insanların mariflənməsi üçün çalışan, həqiqətləri ona təlqin eləyən bu qəzetlərin deməli, bağlayırdılar və yeri gələndə Azərbaycan jurnalistləri həmin dönəm, mən hələ Azərbaycan Xalq Cümhuriyyətindən öncəki dönəmə gəlirəm ki, yəni orada sürgün eləyirdilər. Bax, yəni Azərbaycan jurnalistləri gün nə qədər şərf dövlət quruculuğu prosesində nə qədər əzəmətli, keçmə-keçli bir yol keçdi. Azərbaycan Sovetlər dönəmi, təbii ki, Azərbaycan Sovet dönəmi mətbuatında qiymətləndiriləsi çox məqamlar var. Azərbaycan ədəbi dilinin formalaşması, jurnalistikanın strukturlaşması, jurnalistikanın nəzəriyyəsinin artıq bir forma halına alması, yəni Sovet dönəmində Azərbaycan mətbuatının ən əsas bizim qiymətləndirəcəyimiz yəni məqamlardır. Həmən dönəmdə kütləvi şəkildə çox sayılı bizim jurnalist ordumuzun yetişməsini biz şahid oluruq. Və mən bir mərhələnin kimi ümumili lider Heydər Əliyevin hakimiyyətə gəlişi 69-cu ildə o yeni bir mərhələ idi və o mərhələdə mən sizə deyim ki, biz 90-cı illərdə qiymətləndirdiyimiz o məqamlar ki, var idi, azadlıq şüarı, qiymətləndirdiyimiz azad fikir, soy kökə, bağlılıq, milli şuur məsələlər. Məsələn, Heydər Əliyevin hakimiyyətə gəlişindən sonra Qobustan jurnalı, Anarın timsalında var. Nə qədər böyük hücumlarla o Qobustan jurnalı qoruyub saxlaya bildi. Yəni, bu təbii ki, böyük bir dəstəyin hesabına bu jurnalı. Məsələn, Sovet Türkologiyası dərgisi. Yəni, indi siz bax, Sovetlər imperiyasında yeganə, məsələn, türk dilli ölkələr çox idi da Sovetlərin birliyinin tərkibində, imperiyanın tərkibində. Ancaq yeganə türkologiya jurnalı Azərbaycanda nəşr olunurdu, məsələn, Heydər Əliyevin hakimiyyət dönəmi. Bəli, eləməz, mətbuatla bağlı ilk fərmanı da olu öndər heyətlə. Bəli, mən indi sizə deyim ki, müxtəlif mərhələlə, ən mühüm mərhələ Azərbaycan mətbuatının inkişafı var, 98-ci ildə senzuranın ləğvinlə başlayır. Bu, şərt olaraq mətbuat tariximizin, inkişaf tariximizi biz sıralayanda ən qiymətləndiriləsi və yeni bir mərhələnin başlanacağı 98-ci ildir. Senzuranın ləğvi, bütün mətbuatın üzərindən artıq dövlət nəzarəti götürüldü, senzura aradan qaldırdı, hər bir senzura, mülkü senzura aradan qaldırıldı və müstəqil mətbuat artıq özünün yeni bir inkişaf mərhələsinə qədəm qoydu. Əlbəttə, yəni bu müstəqillik məsələsi, müstəqillik əmsalını biz bu cürə götürməliyik, dövlət və dövlətçiliyə bağlı və eyni zamanda Azərbaycanın həmən dönəmdə üzləşdiyi çətinliklər və bugün də o çətinlikləri, problemləri biz yaşayırıq Qarabağ savaşında. Azərbaycanın ərazilərinin ermənilər tərəfindən, ermənilər və onların havadarları tərəfindən zəbtini biz götürürük. Və bu proses, bilirsiniz, zaman-zaman yəni bizim bir dövlət olaraq, bir millət olaraq daha sürətli inkişafımıza mani olan ən mühüm, qarşımıza çıxan ən mühüm problemdir, ən mühüm maniyələrdən biridir. Və əlbəttə, yəni biz... bu problemlərdən, yəni çıxış yolunu Azərbaycan jurnalistləri həmişə yəni yollar arayıbdır və təbii ki, dövlətin bayaq dediyim bir dəstəyini biz həmişə hiss eləmişik. 98-ci ildə başlanan yəni ki, bu mərhələdə əlbəttə və dünya mediasında baş verən proseslər, yeni texnologiyaların gəlişi, internetin artıq sürətli inkişafı, internet medianın və son nəticədə sosial şəbəkələrin formalaşması və sürətli inkişafı və bunun bizim hər bir insanın həyatına təsir etməsi amilini nəzərə almalıyıq. Əlbəttə, klasik media ənənələri, mən həmişə bunu deyirəm, bu ifadəni işlədirəm və bu ənənələri biz qoruyub saxlamaqdan ötürü dövlətin dəstəyini gördük. Məsələn, Cənab Prezident kütləvi informasiya vasitələrinə dövlət dəstəyi fondunu yaratmaqla bizim deməli,
çox ciddi problemimiz olan kağız mətbuatının sıradan çıxarılmasının qarşısını aldı. Bəli, bugün sosial media çap mətbuatını geridə... Bəli, indi mən sizə bir şey deyim ki, sosial media platformu, sosial media üzərindən biz artıq həm saytlar da ənənəvi media hesab olunur, informasiya portallarda kütlə, deməli, çap mətbuatı da. Yəni, artıq biz möhtacıyıq, belə deyək, dırnaq arası sosial şəbəkələr. Çünki bazarlamamız, xəbər yayımımız sosial şəbəkələr üzərindəndir. Və bu da, bəli, çarxlar dəyişir. İndi bizim üçün ən mühümü odur ki, bu yeniliklərə açıq olmalı və yeniliklərin gətirdiyi problemlərin həlli istiqamətində düzgün diaqnozlar qoyaq. Vəziyyətdən çıxış yollarını arayaq, bunu necə eləyək ki, Azərbaycanda həqiqi ciddi informasiya resursları bu sosial şəbəkələrdə çirkli informasiya mühitinin içərisində daha qabarıq görünsün və Azərbaycan insanı o dezinformasiyalara, yalanlara, fake xəbərlərə inanmasın. Yani, bak, onun için ne etmek lazımdır sizce? Çünkü bilirsiniz ki bugün ister bu COVID-19 ile bağlı, diğer meselelerle bağlı insanlarımız daha çok sanki sosyal şebekelerde dezinformasiyalara inanırlar. Hakiki informasiya kalır ve o necə deyirlər de informasiyalara daha çok inanırlar sanki. Siz mesele bunda təkcə Azərbaycanda yok, dünyada belədir, insanlarda bu belədir. Yani bunlar maraqlanırlar. Yani belə deyək də görünür, bu da insan təbii təbiətindən gələn bir şeydir ki, bu yalan informasiyaları da oxuyur və haradasa bunlar da istifadə olunur. Mən sizə bir aforizm deyim, deyir ki, şayə qəlb pul kimi bir şeydir. Onu deməli, saxtakarlar düzəldir bu qəlb pulu. Yayılmasında düzgün insanlarda, doğru insanlarda istifadə olunur. Yəni, bunlar da vasitəçi olunur. Bax, bu indi biz həmən vəziyyətdəyik. Məsələ bundan ibarət ki, biz neyə bilərik? Məsələn, internetin müəyyən sosial şəbəkələrə müəyyən süzgəçlərin tətbiqi bu qəbul olunması haldır. Çünki Azərbaycan demokratik bir ölkədir, inkişaf etmiş bir ölkədir və internet imkanlarından, istifadə imkanlarına görə az qala, yəni inkişaf eləmiş dövlətlər neyin səviyyədə, yəni duran, cərgədə duran bir ölkədir. Biz bu sosial şəbəkələrə bu filtrlərin, süzgəçlərin qoyulmasını təbii ki, qəbul eləmirik. Sadəcə burada neyin əməliyik? Deməli, insanları hazırlamalıyıq. İnsanlara düzgün, burada bizim işimiz marifçilik işidir. Marifçilik işinin də qurulması üçün mən sizə bir şey deyim. İndi bu yeri gəlibdir, burada deyəcəm. Yəni, bu bir faktdır. 2 il öncə mən bir təşrif irəli sürmüşdüm. Baxmayaraq ki, mən çap mətbuatını təmsil edirəm. Klassik qəzetçiliyi yaşadan bir belə deyək, kollektivə rəhbərlik eləyirəm. Ancaq yəni bizim web səhifəmiz də var, saytımızda da informasiyaları yenə sosial şəbəkələr üzərində yayırıq. Qəzetimiz çıxır, çıxan günün sabahsı yazdığımız yazıları, analitik yazıları yenə yəni internet səbəbi sayta yerləşdirir və sosial şəbəkələrdə bunun yayımını, planlamasını həyata keçirir. Ancaq məsələ bundan ibarətdir ki, deməli, biz nə etməliydik zamanında? O zaman, mən indi onu paylaşacağım, o demək, televiziyaların bir-iki televiziyaya mən müsahibə vermişdim. Onda da, yəni, belə çox ciddi problemlər ortaya çıxmışdı. Mən demişdim ki, bu sosial şəbəkələrdən ən çox istifadə edən gənclərdir. İndi bu gəncləri biz düzgün yola istiqamətləndirməyimiz üçün birinci növbədə nəyin əməliyik? Bu marifçiliyə üst tutmalıyıq, çünki bu zorla iş açmaz. Bunun da bir yolu budur ki, biz təhsil müəssisələrində marifləndirmə işini aparmalıyıq, ya həyat bilgisi, ictimai fənlər içərisində sosial mediada davranış qaydaları. Bunun bir tədrisini bir neçə mərhələdə həyata keçirməliyik ki, yəni, Azərbaycan elə bir coğrafi məkanda yerləşir ki, Azərbaycan elə bir vəziyyətdədir ki, yəni bunun müstəqilliyini istəməyən qüvvələr çox böyükdür və çox güclüdür. Siz baxın, cəbhə bölgəsində alan atışmalar Tovuza daşınır. 100 kilometr aralı. Bunlar zaman-zaman Azərbaycana qarşı, Azərbaycanın həyata keçirdiyi dövlət səviyyəsində beynəlxalq layihələrə qarşı çıxış edirlər. Bunları biz anlatmalıyıq ki, yəni bu ayrı-ayrı
böyük güclərin Azərbaycanın müstəqil siyasət yeritməsinə, müstəqilliyinin qoruyub saxlamasına, dövlətin və dövlət başçının bu yöndə apardığı siyasətinə əngəl olmağa çalışır. Bu zaman-zaman bütün tarix boyu 200 ildir, 300 ildir bu davam edir. Biz bunları başa salmalı və o davranış, sosial mediyadan davranış qaydaları bir növ etika, deməli, hüququ yöndə müəyyən. Məsələn, heç kəs, yəni Azərbaycan konstitusiyasında hər bir insan öz şəxsiyyəti və bu şəxsiyyətini qoruma haqqı var, hüququ var. Cinayət prosesi üçün təhqir olmaz. Ancaq indi siz baxın, görün, bizim ən dəyərli insanlarımız sosial şəbəkələr üzərində nə qədər, yəni bu adamlar təhqir olunur, bu insanlara qarşı hücumlar təşkil olunur. Bu təhqir Azərbaycanın daxilində deyil, Azərbaycanın xaricində, Azərbaycanı istəməyən o qüvvələr müəyyən qruplar şəklində, Azərbaycanın deməli qruplar şəklində Azərbaycanın o sosial şəbəkə segmentlərinə hücum eləyirlər. Məsələn Facebook-da. Bəli. Ermənilər əsasən bundan Tovuz savaşında bunu gördük. Biz tədris orta məktəblərdə bunu biz keçməliyik. Həmin vaxtı müəyyən ekspertlər mənim bu təklifimə çox mənfi münasibət bəslədilər. Və indi baxıram ki, 2 ildən sonra həmən bax, bəzi ekspertlərimiz, həmən o mənim dediyim, nə indi mən özüm burada nə böyük kimi göstərməm, nəsə özümü öymək üçün bunu demirəm. Mən bunu hardan almışdım bu ideyanı? Mən Türkiyədən. Qardaş ölkədən. Çünki Türkiyənin özündə, bax, bu onun bütövlüyünü, ərazi bütövlüyünə daim, belə deyək ki, təhlükələr var, ölkənin daxilində pozucu qüvvələr var. Yəni, bilirsiniz, həmişə müəyyən mənada, belə deyək ki, Türkün gücünü azaltmağa çalışan qüvvələr var zaman-zaman. Bunun orada, artıq orta məktəblərdə bu sosial şəbəkədə davranış qaydası, istifadə və davranış qaydaları tədris olunur orta məktəblərdə. Artıq bilirsiniz, biz məsələn 5-ci, 6-cı sinifdən sonra bu uşaqlar bu telefonu alidədir və internet üzərindən bu xəbərləri izləyirlər. Və onlar bilməlidir ki, bu fake xəbərlər nədir? Etibarlı informasiya nə deməkdir? Etibarsız informasiya hansıdır? Azərbaycanın maraqlarına hansı şəkildə toxunulur? Yaxud da, məsəl üçün, bu kiminsə şəxsiyyətini alçaltmaq olmaz, bu hüquqi məsuliyyət yaradır. Biz bunu jurnalistika fakültəsində keçməməliyik. Artıq vəziyyət o halda gəlib ki, texnoloji proseslər o qədər sürətlə inkişaf edir ki, biz bunu artıq orta məktəblərə daşımalıyıq. Mən hesab edirəm, düşünürəm, birinci növbədə biz maarifçilik missiyasından çox istifadə eləməliyik. Mehriban xanım Əliyevanın bir müraciəti var. Və o müraciəti bir diqqətlə oxuyun. Görün, ölkənin informasiya təhlükəsizliyi ilə bağlı birinci vitse prezidentimiz hansı məqamlara toxunulur? Cəhpə bölgələrində, sərhədyanı bölgələrində əlində telefon olan insanlar hərəkət trayektoriyasını çəkib paylaşa bilməz. Ermənilər bundan, düşmənlər bundan sui-istifadə edirlər. Mən sizə bir şey deyim. Tovuzda həmən hadisə baş verəndə, indi hamımız yəni bunu gördük, yüzlərlə gənc, məsələn, Tovuzda ayağa qalxmışdı və Ağdam kəndinə doğru istiqamət almışdı. Ki, yəni, döyüşsün onlar, döyüşə atılsın. Və bunun şəkilini çəkmişdilər. Bizim, deməli, indi bunu bəzi insanlar, belə deyək, bilərəkdən deləmirlər. Bilməyərəkdən də bəzən belə şeylər olur. Çəkir o şəkili, indi bəri bax, onu yerləşdirir Facebooka. İndi məsələ bundan ibarətdir ki, ermənilər gör öz nətərin bundan istifadə elədilər ki, güya Tovuzdan camat qaçır. Halbuki o gənclər dəstək üçün yürüş eləyir, deyir, bizə silah verin, biz əskərimizlə gedək bir səngərdə düşmənə qarşı mübarizə aparaq. Bunun görüntüləri də var, səs yazısı da var, ancaq ermənilər həmən o görüntünü götürür başqa cürə. Bilirsiniz, gərək biz atdığımız hər bir addımı sosial şəbəkə kompüterin arxasına keçəndə, klaviyaturan, əlimizdə bir telefon, biz istifadə edəndə nəyi paylaşdığımızı, nəyi çəkdiyimizi bilək, fərqində olaq ki, yaxşı, belə deyək ki, bir kiçik bir hadisəni tutaq ki, bu sənin ailə işinə ya 2 nəfərə, 3 nəfərə sirayət eləyə bilər. Bir də var elə bir hadisələr ki, bu artıq cəmiyyətə sirayət eləyir. Cəmiyyətdə, bilirsiniz, milli əhval-ruhiyyəni aşağı salır.
Bax, bu cürə informasiyaların qarşısını almaq lazımdır. Bu cürə informasiyaların qarşısını almaq üçün də yeganə yolumuz bizim marifçilikdir. Marifçilik missiyası da insanların içərisinə getmək lazımdır. İnsanların ayağına getmək lazımdır. Bizim qeyri-hökumət təşkilatlarımız var. Bunlar səfərbər olmalıdır. Çünki bunların əsas vəzifəsi bundan ibarət olmalıdır ki, cəmiyyət quruculuğu prosesi, cəmiyyətin də o münasibətlər sistemini tənzimləsin, cəmiyyətdə bir marifçilik inkişaf proseslərinə təkan versin, problemlər haradadır, onu öyrənsin. Yəni, bu qeyri-hökumət təşkilatları getmə layihələrinin böyük əksəriyyətini oraya istiqamətləndirməlidir. Çünki bizim Qarabağ kimi, yenə deyirəm ki, problemimiz var. İndi, məsələn, beynəlxalq hüquq bizim tərəfimizdədir. Amerika Kongresi dünən bir qərar qəbul etdi ki, Azərbaycanın, Moldovanın, Gürcüstanın, Ukraynanın işğal olmuş ərazilərində qaçqın düşən vətəndaşların qeydiyyatı problemə aparılsın, onlara dəyən ziyan müəyyənləşdirilsin, nümayəndələr palatasına buna bax. Əlbəttə ki, artıq Amerika Birləşmiş Ştatları ki, Amerika kimi böyük bir dövlət, bu son dönəmlər ən ədalətli bir qərarını gec də olsa atır. Yəni, biz bunlara dəstək verməliyik. Biz bu məsələlərin üzərində gəlməliyik. Biz axır, yəni indi biz əlimizə hər telefonu götürən çəkir və başlayır. Hər kəsi döyüş bölgəsinə göndərmək olmaz. Aydındır. Akməm, çox mühüm bir məqama toxundunuz ki, bax, bugün elə mətbuatımızın 145 illiyi Azərbaycan Tovuz sərhədində baş verən gərginlik ərəfəsinə təsadüf edibdir. Təbii ki, ordumuz ön cəbhədə öz döyüşlərinin mübarizəsini aparır. Arxa cəbhədə mətbuatımız, informasiya savaşında mübarizədə sizcə necə qalib gələ bilibmi? Bilirsiniz, bizdə yəni, bu informasiya savaşında əvvəllər təbii ki, müəyyən axsaqlıqlar vardı. Çünki artıq jurnalistikanın beynəlxalq standartları var. Bu standartlara uyğun müəyyən texnologiyalarla informasiya istehsalını ölkədən kənar yəni, yaymaq üçün yəni, bizdə artıq bu sistem var. Ölkənin, məsələn, bizi kimi qəzetlər ölkənin daxili auditoriyası üçün bir də türkcə anlayan, türk dilinə başa düşən böyük bir auditoriya var. O auditoriya ya uyğun şəkildə informasiya istehsalından, xəbər istehsalından və belə deyək ki, təbliğat, təşviqat yönlü bir media siyasəti həyata keçirir. Əlbəttə var, yəni bu yəni bizim uğurlar var və mən sizə deyim ki, Azərbaycan jurnalistləri çox peşəkar jurnalistdir. Sadəcə bu peşəkarın qədrini bilmək lazımdır. Bu peşəkərə dəyər vermək lazımdır. Mən düşünürəm və hesab edirəm ki, Azərbaycan jurnalisti həqiqi milli jurnalistlərimizdir. Baxın, ola bilsin ki, yəni bunun içərisində 1%, 0.5%, nəsə kənar təsirlərə 2% qalmış olsun. Ancaq son hadisələr onu göstərdi. Azərbaycan xalqı ilə Azərbaycan jurnalisti öz ali baş komandanının yanındadır və dövlətinin yanındadır. Həqiqətən də, istər bu COVID-lə mübarizədə, necə ki, tibb işçilərimiz, istərin hüquq mühafizə orqanları, bizim media nümayəndələrimiz də həqiqətən də. Əlbəttə, yəni bu COVID-lə mübarizədə də, mən pandemiya dönəmində də jurnalistlər, indi baxın nə qədər jurnalistlərimiz bizim 3 nəfər həlak oldu bu COVID-də. Və eyni zamanda bu informasiya boşluqlarını, o şayələrə biz imkan vermədi, Azərbaycan jurnalistləri imkan vermədi. Yəni, bunu hər halda, bilirsiniz, bu mənfiliklərimizi deyirlər ki, yəni, jurnalistlər belə filan, nə bilim, nə. Təbii ki, jurnalist adından sui-istifadə edən qüvvələr var. İndi biz onu jurnalist özümüzdən hesab eləmirik. Onlar bizə aidiyyəti yoxdur. Bir cinayət əməli törədirlər. Və cinayət əməli törədirlər, gesin hüquq mühafizə orqanları bunu ayrı diləsin, həbs eləsin. Biz sadəcə oturmuşuq burada cəmiyyətin mariflənməsi üçün, cəmiyyətə lazım olan peşəkar informasiyalar cəmiyyətə çatdırırıq və bu bizim işimizdir və işimizdən də zövq alırıq. İndi Azərbaycan jurnalistlərini bəzən aşağılayırlar, bu aşağılamaq olmaz. Azərbaycan jurnalisti ən yüksək yuxarıda duran, ən yüksək məqamlarda dayanan peşə sahibləridir. Necə ola bilər? Bayaq mən misal çəkdim. 1911-ci ildə gəldilər 11-ci ildə. Azərbaycan jurnalistlərini kütləvi həbs elədi. Evlərindən apardılar. Niyə? Türkçülük pan-türkizm ittihamından. Kim eləyirdi bunu? Ermənilər. Satırdılar. Pan-islamist, güya bunlar Qafqaz bölgəsində pan-islamist ideyaları, pan-türkizm ideyalarını yayır. Evlərindən apardılar, sürgün olundu. Nə qədər jurnalistimiz? Axı, biz həmən o jurnalistlərin varisləriyik. Və biz həqiqətən də döyüşkən, mübarizə aparan, öz sözümüzün arxasında dayanmağa bacaran və düşmənə də
öz səngərimizdə, redaksiyalarımızda düşməni susturan bir, yəni belə deyək ki, media sahəsinin nümayəndələriyik və onunla da fəxr edirik. Bizim 145 illik tariximiz var. Bu 145 ilində də Azərbaycan jurnalisti Azərbaycan xalqının yanında olub, həqiqətin yanında olub, Azərbaycan dövlətinin təbii ki, müəyyən bir müddətdə dövlətimiz yox idisa, xalqımız var idi, millət var idi, o millətin yanında idi. 1918-ci ildən üzü bəri tabut günə qədər də dövlətinin yanında. Təşəkkür edirik. Akif müəllim, minnətdarlığımızı bildiririk ətraflı müzakirələrə görə. Təşəkkür edirik və bir daha bayramınızı təbrik edirik. Fəxri ad almağınız münasibətilə bir daha sizi təbrik edirik. Sağ olun. Minnətdaram mən də İki Sahil qəzetini, onun kollektivini təbrik edirəm. İki Sahil qəzeti həqiqətən də bizim tarixi qəzetlərimizdən biridir, ənənəsi olan qəzetlərimizdən biridir və bu qəzetin də mənim bildiyim qədər iki əməkdaşı fəxri ad alıbdır. Mən də hər iki əməkdaşı təbrik edirəm, uğurlarınız bol olsun. Biz də baxaq, bir həmkar olaraq sizin bu uğurlarınıza sevinək. Çox sağ olun, təşəkkür edirik. Belə əziz tamaşaçılar, daha bir verilişimizin sonuna gəldik. Bugün 145 illik mətbuatımıza nəzər yetirdik. Xatırladaq ki, qonağımız Şərq qəzetinin baş redaktoru, əməkdar, jurnalist Akif Aşurlu idi. Sağ olun, gələn görüşlərə dək.